Değerli tamaşaçılar, Press Club TV'nin efirinde yine növbəti mövzunun müzakirəsiyle karşınızdayıq. Studiyamızda yazıcı Qan Turalıdır. Hoş gelmişsiniz, teşekkür ederim. Bugün elə bir məsələ barədə danışacağıq ki, o məsələ ilə son günlər yazıcımız da, Qan Turalı da məşğuldur. Ona görə qərara gəldik ki, onu çağıraq, onunla bu mövzuda danışaq. İki itkin qızdan danışacağıq, əgər ümumi demək olarsa. Bunların biri Nərmin Quliyevadır, Tozun Dondarquşçu kəndində itkin düşmüş. Belə deyək də, itkin hələ ki, vəziyyəti təsdiqləyən bir şey yoxdur. Biri də son günlər sosial şəbəkələrdə yayılmış bir məlumat var idi. Şərti adı Fidan olan qız, deməli, ermənilərlə əlaqəyə girmişdi və müxtəlif yol verilməz hərəkətlərə yol vermişdi. O da müzakirə mövzusu oldu efirlərdə. Bu baxımdan bu iki məsələni müzakirə eləmək istəyirik. Qızların birinin 11 yaşı var, Nərminin 10 yaş 8 aylıq idi gərək ki, hə? O itəndə 10 yaş 8 ay, 11 ay və Fidan deyilən qızın 15 yaşı var idi. Nərmindən başlayırıq sözsüz ki, araşdırırdınız, bu barədə sıxışlarınız da olubdu sizin. Rəsən bir aydan çoxdur bunu araşdırır. Son günlər daha belə aktuallaşıb bu məsələ. Heç şübhəsiz ki, jurnalistlər də məlumatlar yayırlar həmin məhkəmə prosesi ilə bağlı. Yox, hər məhkəmədən. Və sizin mülahizələriniz də maraqlı gəldi. Əslində, mülahizə nə dərəcədə demək olar, onu bilmirəm. Çünki sənədlər əsasında danışırdınız. O baxımdan tam da belə fərziyə mülahizə kimi qiymətləndirmək də düz olmaz. Nə idi sizi cəlb eləyən ki, bu işə girişdiniz? Əlbəttə, birinci məsələnin ilk dəfə olduğu vaxtdan etibarən, yəni Nərmin Quliyeva 21 noyabr 2019-cu ildə itkin düşdü, qeydə alındı. Buna bağlı bir neçə gün sonra xoş qədəm xanımın verilişində, sonra zavrumun verilişində falan da çıxdı. Sonra ölkədə bu həqiqi məndə bir rezonans doğurdu. Çünki 47 gün sonra, bundan 47 gün sonra artıq 2019-cu ilin noyabr ayının 21-də Nərmin itkin düşdü. Yanvar ayının 6-sında yanmış meydi Dondarquşçu kəndindən evlərinə yaxın bir məsafədə tapıldı. Arada 47 günlük bir məsafə var. Və bundan sonra dərhal sonra... Yəni yanmış meydi, yoxsa onun meydi... İddia olunan bir burada bir dənə əslində çox maraqlı. Sonra bir məhkəmədə bir söhbət çıxmışdı. Bəli, bəli. Orada ona bağlı bir doğrudan da qarışıq bir şey var. Yəni, meydin Azərbaycan qanunvericiliyinə görə də hər hansı bir meyd tapılırsa, bu meydin ilk növbədə tanınması həyata keçirilir. Tanınması ailə yaxın üzvlər vasitəsilə, yəni onlar tanıyırlar meydi baxırlarsa. Amma meyd bəzən elə halda ola bilər ki, tanınması halda ola bilər, uzun müddət deformasiya uğraya bilər. Bu halda isə bioloji test tətbiq olunur, DNT analiz tətbiq olunur, onun yaxınlarından, onun arasında, yəni, tətbiq olunur ki, bunu doğrudan mı olan övladı yox? Hətta xatırladıram ki, Azərbaycan Respublikasının 44 günlük müharibədə bəzi bizim 100-dən artıq əsgər və zabitimiz itkin düşmüşdü. Onların da bədəninin, Allah hamısına rəhmət eləsin. Bir qisminin belə tanınması keçirilir. Tanınması halda idi. Onların da itkin düşən o zabitlərin və əsgərlərin, hərbi qulluqçuların tanınması da valideynlərin götürülən DNT analizi nəticəsində mümkün olmuşdu. Burada maraqlı olan bir şey budur ki, yəni, tibbi ekspertizə rəyində deyir ki, siz dediniz, çox maraqlı bir məsələdir ki, bəziləri elə iddia edirlər ki, bu Nərmin Quliyevanın meydi deyil. Amma bu, həqiqi mənimdə burada bir qarışıq iş var. Bir tərəfdən qeyd eləmək lazım ki, cinayət işi materiallarına baxdıqda görünür ki, yanvar ayında, yəni Nərmin tapıldıqdan bir ay sonra atasından və anasından DNT analizləri, nümunələr götürülüb, onlara Nərminin analizləri müqayisə olunub və cəsədin analizləri, cəsəddən götürmüş analizlər falan. İndi adamlar belə deyə bilərlər ki, bastırılmışdı falan. Yox, analizlər götürülür və saxlanılır. Qanunverici də var, 6 ilə qədər saxlanılır. Safirəmsə, saxlanılır və onlarla yoxlanılmışdı. Amma burada və müəyyən olmuşu Nərminin meydidir. Birinci məqam. Amma burada bir maraqlı xüsusiyyət budur ki, tibbi rəydə göstərir ki, bu meydi biz Nərmin Quliyevanın meydi kimi analiz eləmişik. Bunu identifikasiya aparmamışıq. Nərminin meydi deyə xoyam, bizə təqdim olunur ki, bu Nərminin meydi, o cür aparmışıq. Amma bir tərəfdən bir maraqlı bir fakt var ki, DNT analizi bəs niyə görə fevral ayında aparılıb. Yəni, ekspertizə dərhal işə başlamışdı, yanvar ayında elə itki idi, başlamışdı. Və orada digər tərəfdən bir şey var ki, bu antrometrik ölçülər deyirlər, bədənin neçə santimetrdir, neçə bilinir. Və bu, orada göstərər ki, antrometrik adətən bu metodunda istifadə edirlər ki, meydin identifikasiya olub-olmadığını müəyyənləşdirmək üçün. Və deyirlər ki, biz onun Nərminə aid olub-olmadığını müəyyənləməmişik, çünki antrometrik xüsusiyyətləri bizdə yox idi.
biz bilmirdik necə idi. Amma istinak materiallarına baxanda burada görünür ki, həm Şərif Quliyevin, yəni Nərminin atasının, həm də anası Aynur Əsmalinin ifadəsində Nərminin boyunu 120 cm olduğu göstərilir. Yəni burada bir qarışıq bir şey var, deyim mi? Amma yəni Nərminə aid olub-olmadığı ilə bağlı, amma bir şey də var ki, tibbi ekspertiza rəyinə var. Tibbi ekspertiza rəyi yəni Nərmin o meydin məhz Nərmin meydi olduğunu təsdiqləyir. Və indi burada İlqar bəy bir çox önəmli, əhəmiyyətli bir şey var. Birinci hüquq mühafizə orqanlarına biz əlbəttə ki inanmalıyıq. Bunun başqa bir variantı yoxdur. Amma təəssüf ki, Azərbaycan hüquq mühafizə orqanları bəzən bizim inanmamızı pozurlar və onları və ekspertizanın məsələ bu səviyyədə. Yəni orqanlar yoxsa ayrı-ayrı onların deyək ki, bəlkə əməkdaşları bəzi hallarda deyirəm, deyirəm ki, bəzən pozurlar. Yəni bütün hallarda demirəm, bəzi hallarda bəzi adamlar pozurlar. Yəni demək olmaz ki, bütün hüquq mühafizə orqanı apardıqları bütün işlər ədalətsiz və yox. Və bəzən də bizim cəmiyyətdə polisə qarşı da, prokurora xalan qarşı da belə mənfi, negativ münasibət var, amma məyə yanlış bir şeydir. İşğaldan azad olunmuş ərazilərə gedirsiniz, orada cavan-cavan oğlanlar çiynində avtomat hər nöqtədə biri səhərə gedir. Bəli, əlbəttə ki, Qarabağda müharibə dövründə də daxili işlər nazirinin daxili qoşunları çox aktiv iştirak edib olan xüsusi təyinatlarda, indiki ərazidə mühafizəni falan da onlar həyata keçirdilər. Ona görə də bu cür münasibətlər yol verilməzdi. Yəni çünki bunlar bizim həqiqi mənədə canımızı, valideynlərimizi də özümüzü də əzizlərimizi də qoruyan o hüquq mühafizə orqanları. Amma burada bir məqam da var ki, bu o demək deyil ki, hüquq mühafizə orqanlarında səhvlər yoxdur, o səhvlərdə deyilməməlidir. Və jurnalistik əslində həm də elə buna görə də. Burada problematik tərəflərdən biri də Nərminin o meydi ilə bağlı, yəni o cümlədən tibbi ekspertizadan bu aid edirəm. İnsanlar bəzən tibbi ekspertizanın rəylərinə şübhə ilə yanaşırlar, amma insafən də ilkin işlə bağlı tibbi ekspert rəylərinə oxuyanda olan kifayət qədər ədalətlə hazırlandığını görürük biz. Yəni, açıq deyim, bəzi məsələlərdə görürük ki, prokurorluq onları maksimum müqavimət göstərir, təzyiq edir istədiklər rəy almaq üçün öz ittihamlarına uyğun olaraq. Amma o cür rəylərdə görürük ki, o cür məsələlərdə prokurorluğun tələbi ilə bir mənalı cavab vermirlər. Deyirlər ki, ola bilər. Yəni, olmaya da bilər. Bu, indi detallı danışa bilər. Hər halda risk eləməkdir də. Tutaq ki, hər kəs öz imzasının dərdini çəkir, fikirləşir ki, sonra buna cavab verməlidir. 100% həm də burada bir başqa bir şey var ki, sırf, məsələn, prokurorun ifadələrini necə ittiham verir, tutaq ki, şahid ifadələr əsasında ola bilər, filan ola bilər. Prokuror bir işi səhv aparda da bilər, ola bilər bu qanunda da mümkündür, məhkəm olunca da bilər. İnstansiyalar bir-birinin səhvini düzəltmək və nəkin nəticə, ideal nəticə, mükəmməl, yararlı nəticəldir. Bəli, amma tibbi ekspert səhv olmur axı. Bəli. Tibbi ekspert deyir ki, bu DNT buna aiddir, buna aid deyil. 99-99% düzgün nəticə çıxır burada. Deyir ki, buna aiddir. Bəli, buna aiddir. Yaxşı, onda o söhbət niyə yaranır ki, ona aid deyil? Bəzi adamlar, mən bir əvvəl dedim, dedilər, onlar tibbi ekspertizasında meydin ona, yəni meyd, əvvəl deyək ki, tamaşaçılarımız o bilsin, meyd tapılıbsa bu hadisə cinayət aktıdırsa, təbii ki, meyd ciddi şəkildə tibbi ekspertizadan keçirtilməlidir, təşrik deyirlər də yarılmalıdır, sizə baxmalıdır falan. Və orada göstərir ki, Nərmin Quliyevanın şəxsiyyəti olduğunu biz müəyyən eləmədik. Yəni, çünki bizə demişdi ki, Nərmin Quliyevandır da, yəni prokurorluq ədətən ekspertiza qarşısında şərtlər qoyur ki, bu şərt suallara cavab verir. Hər halda orada meyit tapılırsa, valideynlər tanıyırsa. Tanıyırlar, hə, bəli. Onda artıq, yəni ki, DNT-yə nə qədər ehtiyac olur yoxsa yox, hər halda tələb olması eləmirlər. Amma bəli, tələb olması eləmirlər. Amma burada maraqlı ki, meydin açığı, onu da biraz araşdırmaq lazım ki, meydin tanınmaq səviyyəsi nə qədər olub. O da son dərəcə vacibdir. Hər halda orada foto şəkillər falanlar var da işin içində. İşin içində təbii ki, foto şəkillər falanlar var. Sizdə də sənədlər var idi nəyəsə. Orada var idi şəkillər. Bəli, şəkillər falanlar da var. Burada da maraqlıdır ki, yəni şahid ifadələri bir-birini də bəzən təkzib eləyir bununla bağlı, amma tanınmanı atası deyir ki, mən həyata keçirmişəm, belə deyir. Atası deyir ki, unutdu. Bəli, bəli. Aydındır. Yəni, o indi atadır deyir, amma bir az belə faktlar yoxdur ki, bəzən valideynlər yanılır, bəzən sonradan imtina edirlər. Bu imtinanın bir qismi ondan olur ki, heç kim ilkin halda, məsələn, belə hallar yarananda valideyn qəbul etmək istəmir, tanımaq istəmir ki, bu onun övladıdır. Bu prosesdən sonra amma konkret qərar verirlər ki, o da yoxsa yox. Amma tibbi tanınma müəyyən olunubsa, fiziki baxımdan baxıb tanınlar da, tibbi ekspertizasına ehtiyac duyulub, o da çox maraqlı. Hər halda belə qaydalar var ki, tutaq ki, kimsə, məsələn deyirəm, vurulursa güllə ilə və prokurorluğun əməkdaşları oradadırsa, xəstəxanaya gedirlər, yanına baxırlar. Və bundan sonra o keçinirsə, onlar təsdiqləyir ki, filan kəs öldü. Bəli, bəli. Bundan sonra konkret belə uzun-uzadı şeylər ehtiyac olmur araşdırmaq. Təbii, tanınma ehtiyacı. Amma bu halda buradakı yanma halı var idi. Ona görə müəyyən şey ola bilərdi, suallar yarana bilərdi.
Bu işin gelişinde maraqlı meselelerden biri odur ki, orada deməli məhkəmədə bəzi istintakda əldə edilmiş məlumatlar, verilmiş bəli. İzahatlar məhkəmədə imtina olunur. Bəli, bəli. Bu, əgər bilmirəm nə dərəcədə indi onlar düzdür, düz deyil, hər halda o yəni, imtinalar... İmtina olmağı doğrudur. Bəli, imtina olunur, imtina eləyir. Nə bəli. Dərəcədə bilmirəm, o haqlıdır, yoxsa yox. Çünki bunların özü də araşdırılması predmetlərdir. Yəni, o baxımdan ki, kimsə belə danışıb, belə də danışa bilər. Bəli. Və yaxud da ki, kimsə doğrudan belə deyə bilər, bəlkə deyərlər yalandır. Bəli. Amma araşdırmaq üsulları var da bunların. Bəli. Yəni ki, kifayət qədər primitiv yollarla bunları müəyyən eləmək olur. Bəli. Orada bir epizod var idi ki, deyir, məsələn, kənddə dükanda işləyən adam deyir ki, mənə deyirdilər ki, pampers satırsan, deyirəm ki, yaz ki, pampers alıb məndən, bəli. Mən də pampers satmıram. Bax, bəli. Bu məsələ ilə bağlı mənə maraqlıdır. Hə, burada, deməli, burada maraqlıdır ki, deməli, ilkin, yəni rəsmi olaraq yanvar ayının 10-unda onun haqqında həbs qəti imkan tədbiri seçilib, yanvarın 11-də ifadələr verdi, etiraf edici ifadələri var. Hı. Amma maraqlı ki, məhkəmə, yəni ilkin həbs olunub 2020-ci ilin yanvar ayında. 2020-ci ilin yanvar ayında həbs olunub. 2021-ci ilin aprel ayında isə məhkəmə başlayıb, yəni 1 il, 3 ay sonra. Hı. Amma biz ki, ilkin haqqında həbs qəti imkan tədbiri seçilib, o həbs qəti imkan tədbiri seçiləndən sonra görürsünüz ki, ona apellyasiya verir tərəflər, hı. razılaşmır. İlkin tərəfə də apellyasiya şikayəti verib, həbs qəti imkan tədbirindən şikayət veriblər, dərhal o icra olunmalıdır da. Hı. Və yanvar ayının cəmi 23-də həbs qəti imkan tədbirindən apellyasiya şikayətinə baxılanda ilkin Süleymanov orada ibtidai istintaqa verdiyi etiraf edici ifadələrdən imtina eləyib. Yəni dərhal sonra imtina eləyib. Yəni məsələn ki, məhkəmə il yarım sonra başlayıb, orada deyil. İkincisi isə burada bəli, istintaqın gəldiyi nəticələrdən biri budur ki, əlbəttə ki, hər hansı bir şəxsi qapalı bir mühitdə saxlayırsa, bunun qidalanma məsələsi də var. Bunun da əlbəttə ki, tualetə falan getmə məsələsi də var. Və bu tualet məsələsini həll etmək üçün ilkin növbədə belə bir ortaya şey atılıb ki, bu pampersler vasitəsilə olub. Amma üzbəz, bunlarla evinlə üzbəz dayanan, yəni orada bir mağaza var. O mağazadan satıcısın istintaqa çağırıblar və bana tələb ediblər ki, belə ifadə versin ki, mən pampers satırdım, ilkinə pampers satmışam. Yəni, bunlar mən danışıram, hani əsasən danışıram, o mağaza satıcısının məhkəmə verdiyi ifadə əsasında. Oxumuşsunuz da o ifadə? Bəli, bəli, bəli. Mətbuatda çap olunub şeydə. O da, amma istintaqa verdiyi ifadədə təbii ki, bunu deməyib. Yəni, o məndə ki, pampers satdığını deməyib. Aha. Amma orada deyir ki, mənə belə bir şey istədilər, mən də elə bir ifadə vermədim. Orada demir, kim istədi konkret? Ad deyir, yoxsa yox? Necə? Məncə, adı çəkməyə ehtiyacı yoxdur, ümumiyyətlə deyirəm. Ad deyib, yoxsa yox oradakı, kim onunla bu tələb edib? Yox, müstəntiqlərdən verirdi konkret bilməm, müstəntiqlər dəyişib hasısı olduğunu bilməm. Onu dedi, amma o maraqlı ki, bu məsələ belə həll olunmayıb, onu elə belə bir başqa variant ehtiyac duyulub. Niyə görə? Çünki o Nərmin saxlandığı iddia olunan otaq ikinci mərtəbədə orada tualet falan heç bir şey yoxdur da. Bəs onda bu necə olur? Ona görə belə bir variant atıblar ki, burada dəmir qablar var. Dəmir qras qablar vardı bəli, yəni xalq arasında. Yəni qras qablar, boya qabı verdi. O boya eləyib görə, o boyada yaxınlıqdakı dəri yatılıb və istintaq edir ki, 9-10 boya var. Amma bu boya qabların heç biri də yoxdur. Yəni, maraqlı bilirsiniz nədir, Tural bəy, deyək ki, yəni, bu götürür hansısa qabı, təbii ehtiyaclar ödənən qabı aparır, arası atır. Bəli. İndi orada o qız hansı şəraitdə saxlanılır? Ağzı bağlı olurmu, yoxsa, yəni həyətdə də başqa ev var həyətdə. Çünki o əgər imkan tapıb qışqırsaydı, məsələn, bir dəfədə, məsələn ki, hətta yəqin qonşular da işlə bilərdi, nəinki həyətdə ki, yəni doğrudan mı bunu tam təmin eləmək mümkün olur ki, o qədər müddətə hər dəfə onu qoyub gedəndə o qızın elə bir imkanı olmuyor. Və yaxud yemək yiyəndə onun o imkanı olmuyor. Əlbəttə, əslində bu həqiqi mənada, yəni izah olunmaz bir şeydir və mən bu adi bir detaldır əslində, amma həllimiz ola bilər. Sonda mühüm detaldır. Yəni niyə bu ana yemək ağzına yemək verəndə bunun ağzı açıq olur da? Yəni deyək ki, tutulmuş, qapanmış ya nədir o, skoslanmış olmuş. Bəli. Demək ki, onda o qaşığı ağzına aparmamış, qışqıra bilər. Hətta siz biraz əvvəl dediniz, dükançı vardı. Dükançı deyir ki, bunlar məndən dükançı belə ifadə verib ki, məndən bəzən peçeniya şey falan alırdı və istintaq bu nəticəyə görə peçeniyanın nərmin üçün alırmış falan belə bir nəticələr və orada deyir ki, ola alıb onu yedizirdi. Burada mən ilk dəfə siz də əvvəl işlədiyiniz Azadlıq Radiosundan orada bir süjet hazırlamışdı. O, yəni o süjetə baxdıqda mən həqiqi mənada hər şeyin quraşdırma olduğunu gördüm. Tamaşaçılar da baxa bilərlər. Deməli burada
yani bir ev var. Olan için anasının, atasının, özünün ve batısının yaşadığı bir ev var. Bu tarafta ise yardımcı bir tikili için bir şey var. Yüzbe yüzdür ama biz sizin kimi elə bir kimi evin biri buradadır, biri orada. O harsa 7-8 metr. Tamaşaçı mənim nə qədər görürəm. Təqribən bu elə studiya qədər eyni var. Bu qədər. 7-8 metr eyni var. Və orada deyir saxlandığı qeyd olunur və evin də o saxlandığı deyə olunan otağın arxa tərəfində, yəni qapı şey divar qonşusu da onda başqa adam yaşayır. Yani ve sonra şahit ifadeleri var ki yani şahit ifadeleri var ki ilkin dəfə o günler bazı günler ümumiyyətlə evde olmayıb, nə toya gedib, nə bilim ciyər axşamına gedib, nə mahar gedib falan. Yani orada bir insanın o kadar kalması ve istintakda çok maraqlı bir şey de var. Deyir ki istintakda ki qış olmasına göre ona otağa heç kim girmirdi. Heç kim girmirdi, maraqlı ama ifadeler var ki biz ona girdik. Adamlar bir konkret həmin müddəti belə çıxır ki o evə girməkdən imtina edir. Bəli, bəli, bəli. Bunu belə sıxı ki, bu adamlar məsuliyyətə cavab olunmalıdır, əslində, əgər elə. Hə, yox, istintak belə nəticəyə gəlir ki, orada, yəni, o otağa heç kim girmirdi deyə, ilkin ondan istifadə edir və evdəkilərin bundan xəbəri yox imiş. Belə bir variant ilə söylüyor. İlkini biraz bu elə bil ki, əqlində qüsur olan kimi də təqdim edirlər. İlk günlərdə elə bir təqdimat oldu. Təqdimat oldu. İndi, yaxşı, o cür təqdim olunan adamın uzun müddət çəkildiyi otağa valideyn nə dərəcədə gedib baxmaz ki, görün bu burada nə edir? Bu burada orada deməli əvvəl o deyim istintaqın deyir ki, o evə qış olduğu səbəbindən heç ora heç kim girmirdi. Birincisi burada ilkinin anası Gülnar Süleymanovanın verdiyi ifadəyə görə 2-3 gündən bir deyir mən otağa girirəm. Yəni öz evinin otağıdır da. İkinci isə buradan vəhdə deyir ki, dekabr ayında ilkinlə birlikdə orada gedmişik, döşəkləri oradan yığmışıq yerə falan. İkinci də o otağın düz altında bunların mətbəxi yerləşir. Yəni daim insanın iştirak istifadə elədiyi bir mətbəx yerləşir. Ona görə də bu işin bu bir tərəfi tamamilə absurd bir şeydir. O ki, qaldı psixoloji şeylə bağlı. İlk günlərdə prokurorluq orqanları rəsmi şəkildə məlumat yaymasalar da, mətbuatda belə bir açıqlama yayılmış ki, bu psixoloji problemlər var. Və bir dəqiqə bağışlayıb bir şey deyim. Elə bax deyirik məsələn prokurorluq, polis falan. Bu işin, bu vəziyyət almasının əsas səbəbkarlarından biri də mətbuat oldu əslində. Bəli, mətbuat. Açıq şəkildə özləri görmüş kimi ilkini həm yeri gələndə əqli qüsurlu təqdim elədilər, açıq şəkildə qatil deyə təqdim elədilər, Nərmini öldürən adam deyə təqdim elədilər. Yəni iddia olunur, yox təqdimat birbaşa belə gedir. Yəni onların bir qrupu kimlərə seçdiyir, xəttindən baxanda bilinir o mətbuat orqanları kimlərdən. Bəziləri də ki, belə baxanda o bu işi bilmirlər. Bəli, bəli, əlbəttə. Bəziləri bilmək istəmir. Hər halda bütün hallarda mətbuatın bir hissəsi açıq şəkildə bu prosesə qoşuldu və kifayət qədər də bu, yəni, işin belə həllə gəlməsinə kömək elədi. Mən ilkin günlərdə, ilkin dövrdə hətta bəzi jurnalist dostlar da irad bildirirəm. Götürməsin, zəng vurur, nənəsindən açıqlama alır ki, nənəsi deyir ki, o psixoloji problem var, nənəsinin dediyi, Nərmin ana nənəsinin dediyi əsasında yazıblar. Amma burada çox maraqlı bir şey də var ki, məhkəmə tibbi ekspertizası, psixoloji və psixiatrik müayinə təyin edib ilkin üçün. Həmin oradan birinci cümləsi belədir. İlkin Süleymanov hazırda heç bir psixoloji xəstəlikdən əziyyət çəkmir. Yəni onun psixoloji şeylə bağlı heç bir şey yoxdur. Və ikinci çox maraqlı ki, məhkəmə tibbi ekspertizası digər tərəfdən deyir ki, şizoid şəxsiyyət pozğunluğunun bəzi cizgiləri var. Cizgilər. Şizoid şəxsiyyət pozğunluğu daha çox özünə qapanan, insanlarla çox ünsiyyətə can atmayan adam yəni. Yəni amma bu bəzi cizgilər belə deyək ki, bir hansısa ətrafa hər bir adamda da ola bilər. Yəni ola bilər və zərər yəni, gətirəcək bir şey sayılmır. Və ümumilikdə hətta şizoid şəxsiyyət pozğunluğu elə bir xüsusi pozğunluqdur ki, bu insanlarda heç bir halda cinayətə meyllilik, zorakılığa meyllilik olmur. Deyirəm də zərər gətirəcək bir şey. Yəni heç bir zaman olmur. Yəni o şəxsiyyət, əslində o şəxsiyyət pozğunluğu özün cizgiləri deyir. Bir yerdə yazıb o xarakterə malikdir. Bir yerdə yazıb cizgiləri var. Bir yerdə yazıb psixoloji xəstəlikdən əziyyət çəkmir. Hər üçündən bir yerdə gələndə də şey. Çünki burada çox maraqlı bir şey var ki, psixologiya indi elmin hərəmimiz biraz universitetdə falan da keçmiş və sadə məntiqlə bir şey var. Yəni bir insan 50-71-ci ildəndə evlənməyib, uşağı yoxdur və deyir ki, mən evlənməmişəm və başqa insanlara qarşı, uşaq olanlara qarşı qısqancıq hiss keçirdim. Şərifin, Nərimin atası bununla ilkinə bir sinifdə oxuyur. Ona qarşı qısqancıq keçirdim. Yəni
bir adamın ona göre kıskandığı keçirilmə hissi normal ola bilər, qəbul ola bilər. Amma uşağın oğurlayıb orada 47 gün saxlaması və sonra da öldürməsi bu anormal, patoloji bir xəstəlikdən bəhsəlidir. Yəni normal insan bunu eləməz. Ancaq normal insan eləməz. Üstəlik də hamını aldadacaq qədər gərək müdrik insan olacaq o. Bəli, amma bir tərəfdən var ki, psixoloji ekspertlə təyin olunur. Baxın, məhkəmə psixoloji ekspertlə təyin olunur. Həm bir psixiatr, bir psixoloq onu analiz eləyiblər və burdan heç bir psixoloji xəstəliyə malik olmadığını bildiriblər. Yəni o mənada cinayətləri var ki, elə cinayətləri var ki, məsələn, tamah məqsədilə törədilir, yəni oğurluq üçün kimi cinayətlər, kimi dələduzluq kimi, qulduruq kimi cinayətlər. Elə cinayətlər var ki, nə bilim, qısqancılıq zəminində törədilir. Elə şəxsi qisas zəminində cinayət törədilə bilər. Bu cür cinayət isə bu ancaq və ancaq maniakal bir vəziyyətdə törədilə bilər. Yəni uşağım yoxdur deyə gedib qonşunun uşağını oğurlayım, gətirim. Yəni bu normal bir insan eləyə bilərmi? Digər tərəfdən isə istintaq deyir ki, məhkəmə tipi psixoloji ekspertə deyir ki, o öz hərəkətlərinin nəticələrini əvvəlcədən müəyyən edə bilərdi. Yəni o qədər ağıl olub da elə şey problem yox. İndi qonşunun uşağını ev gətirib öz evimizdə saxlamaq bu nə dərəcə məntiqli bir şey ola bilər? Yəni qonşu yox, bundan ötəri sən bir bütöv bir ailəni öz ailəndə anlatmağı bacarmalısan. Əlbəttə ki. Yayındırmağı bacarmalısan. Səni evdə olmayanda heç kimin ora qalxmamağın, getməməyin təmin etməyi bacarmalısan. Sən o quzun orada susmağın bacarmalısan. Yəni o qədər üst-üstə gətiriləsi şeylər var ki, bunu adi özdə qüsurlu kimi qələmə verilən bir adam. Yox, qüsurlu tamamilə təksib olunur. Yəni təksib olunur. Hər halda amma onun özü təksib eləyir bu hərəkətlərin toplusunu ki, bunu həm buna nail olsun, həm də belə. Üstəlik də o deyin ki, o otağın ümumiyyətlə qapısı yoxdur. Qapısı yoxdur. Və ən önəmli vacib bu su vəzifəsiz mülahizə deyil bu təsdiqdir. Və 47 gün həmin Nərmin Quliyevanın istintaq həmin otaqda saxlanıldığını iddia eləyir. Amma maraqlı budur ki, o otaqda Nərminə aid nə bir saç, nə bir tük, nə bir dırnaq, nə bir qan izi, nə bir tüpürcək, heç bir şey tapılmır. Yəni bu həyatın təbii məntiqinə. İşin materiallarında var, heç nə tapılmadı. Bəl, bəl, bəl. Amma yadımdadır, mətbuatın biri yazırdı ki, hansı idi saytların biri? Divarda Nərminin qanı tapılıb. Halbuki yazmaq lazım idi ki, divarda qan izi tapılıb, Nərminə aid olduğu güman edilir. Bəli, bəli, orada icazə verin onu deyim. Deməli, həm divarda, həm həyətdə və bir neçə yerdən qan ləkələri götürülüb. Bu qan ləkələrinin hətta biri deyəsən milçəyə aiddir, ya heyvana aiddir, bir müəyyən olunan bilmir insana aid olmağı. Digər qan ləkələrinin heç biri Nərminə aid olduğu sübut edilməyib. Və burada çox maraqlı bir məsələ də var ki, istintaq tibbi ekspertizə qarşısında sual qoyur ki, bu qan ləkələrinin Nərmin Quliyevə aid olmadığını müəyyən eləyib. Ekspertiz isə belə bir maraqlı üsul əlatır. Ekspertiz dedi ki, bunlar Nərminlə eyni qan qrupuna aid şəxsə aid. Və yaxud Nərminə aid ola bilər. Niyə ikinci qrupda? Axı bu qan qrupu ilə şəxsiyyətin identikliyini təyin eləmək mümkün deyil. Məsələn, burada bir qan ləkəsi varsa, o ikinci qrupa aiddirsə, ikimiz də ikinci qrupdursa, bu ikimizə də aid ola bilər. Amma DNT analizi 99% onun düzgünü təmin edəcək. Bu mənada da yəni evdən tapılan qan izində, ilkinin paltarında bir kardonda var, otaqda var, suvaq izində var, həyatda daşın üzündə var. 5 dənə qan ləkəsi var və 5 dənə qan ləkəsinin heç birinin Nərminə aid olduğu sübut edilməyib. Yəni müəyyən olunub ki, yəni Nərminə aid olduğu olsaydı sübut olunardı. Çünki DNT analizindən dəqiq məyən olunur. Hətta otaqdan tapılan 5 saç tükü var. O 5 saç tükündə Nərminə aid olmadığı tam şəkildə təsdiq olunur. Yəni təksib olunub ki, yəni bu Nərminə aid deyil. Nə yerdədir indi məhkəmə prosesi? Məhkəmə hazırda deməli şahidlərin dindirilməsi mərhələsini başa çatdırırdı. Sübut və dəlillərin qiymətləndirilməsi mərhələsinə keçməlidir. İş məhkəməyə ötürülüb də, hazırlanıb məhkəməyə ötürülüb və ilkin günahkar kimi göstərilib. Bəli, əsas prokurorun tam yəni prokurorluq əsas şey kimi ilkini müəyyən edir və çox maraqlıdır ki, ilkindən başqa heç bir şəxs burada günahkar deyil. Yəni kim sonra kömək eləsin, kim sonra hansı formada dəstək olsun falan olsun. Bu elə bir şey yoxdur. Məhkəmə bir ay fasilə verib iyul ayının 13-də yenidən başlayacaq. Və çox maraqlı budur ki, burada yəni prokurorluğun ittiham haqqında təqdim etdiyi sübutlar, yəni nədir? Məsələn buna gedir ki, Azərbaycan qanunvericiliyinə görə heç bir şəxs konstitusiyada göstərir ki, öz günahsızlığını sübut etmək məcburiyyətində deyil. Bəli. Yəni bunu hüquq mühafizə orqanı təyin eləməlidir. Yəni sübut etməyin günahsızam. Elə bir şey yoxdur. Bu məhkəmə və hüquq mühafizə orqanlarının və məhkəmənin vəzifəsidir. İkinci burada maraqlı bir şey budur ki, prokurorluğun amma vəzifəsi odur ki, prokuror haqqında qanun 19-cu maddəsində göstərib ki, prokurorluq ittihamı sübut etməlidir. Yəni prokurorun ittihamının sübut edilməsində prokurorun üstünə düşür. İndi burada maraqlı nədir? Və ikinci bir şey də var ki, burada Cinayət Prosessual Məcəlləsində göstərir ki,
bir şəxsin etirafı ilə sübut ola bilməz. Yəni o təsdiq oluna bilməz. Yəni bir şey etiraf olmalıdır və o sübutlar məcmusunu təsdiqləndiyi halda ittihamın əsasını təşkil edə bilər. Yəni bir şəxsin ittihamı ilə heç kimə qarşı bir şəxsin şahid ifadəsi ilə etirafı ilə ona qarşı siz ittiham irəli sürə bilməzsiniz. Bunun üçün əlavə maddi sübutlar olmalıdır. Bax burada maraqlı budur ki, prokurorluğun əlindəki o etiraf var. O ilkin həmin etirafla istifadəsi o ifadədən imtina edir. Bu bir. Ekspertiza rəyləri isə psixoloji ekspertiza ilkin tam sağlam olduğunu göstərir ki, biz dedik ki, bu cinayət ancaq və ancaq xəstə insan törədə bilər. İkincisi, qan analizlərində baxıb gördük ki, qan analizləri heç biri uyğun gəlmir, tük analizləri. Yəni də bu uyğun gəlmir. Yəni digər tərəfdən isə çox maraqlı bir şey var ki, burada 4 dənə şahid var. Bu şahiddən heç biri ilkin nərmindən görməyib, bir şey eləmir. Şahiddən də ifadəsi nədir? Çox gülməlidir. Cinayət prosessual məcəlləsində göstərir ki, bir şəxsin özgənin sözləri əsasında məlumat vermək şahidlik kimi qəbul olunmur. Yəni öz necə? Falan kəs mədədir ki, belədir. Bu şahidlik kimi qəbul oluna bilməz. Bu xüsusi istisna hal nəzərdə tutur qanunda, ancaq ölmüş adam haqqında ola bilər ki, yəni o adamın bu sözü deməyə məlumatı yoxdur. Amma istintaqın tapdığı şahidlərdən 4 nəfərin ikisi ilkin də istintaq təcrizxanasında eyni kamerada qalan şəxslərdir. Onlar deyirlər ki, ilkimizə demişdi. Belə. Amma maraqlı ki, o kamerada qalan digər şəxslər isə ifadələrini deyib ki, ilkin ilə bir şey deməyib. Dedi, hətta təcridxana rəhbəri belə hamı bilir ki, ilkin günahsızdır. Bu adamlar yalan danışırlar. Niyə deyirlər? Niyə yalan danışırlar? Sizcə? Yəni, biz buradan keçdiyi artıq ehtimala, konkret fakta yox. Məncə, o həbs olunan şəxslərin biriyin nə üstə həbs olunduğunu desəm, aydınlaşacaq. Əxlaqsız yuva saxlama. Əxlaqsız yuvası üstündə saxlama məddəsində həbs olunan adamın ifadəsinə etibar eləmək olarmı? Ki, prosessual nəzərdə zaten nə deyilsən üçündür. Yəni, əxlaqsız yuvası saxlamaq üstündə həbs olunub deyil, o versə fırıldaqçılıq üstündə. Yəni, bu adamlardır. İndi məhkə, nə, orada... Digər ki, də polisdir. Digər ki, şahid. Amma bu artıq vəziyyəti dəyişirdi. Yox, dəyişmir. Bu, əksinə, bu da dəyişmir. Polis işə aparan tərəfdir, də həm də, ümumi götürəndir. Həm birinci tərəfdən onlar da biraz əvvəl dediyim şahid ki, özgənin sözləri haqqında məlumat verirlər. Onlar da ki, ilkin bizə dedi. İkinci isə cinayət prosessual nəzərlərdə açıq şəkildə göstərib ki, cinayət prosesində hər hansı bir formada hakim kimi hətta axırda olsun, məhkəmə nəzarətçisi, əməliyyatçı, müstəntiq falan olan şəxs şahid ola bilməz. Çünki siz demiş, maraqlı tərəfdə, ingilisələrə conflict interest, maraqların toqquşması. Əslində, indi işin, əgər bu cür davam edirsə, iş onda yenidən istintaqa qaytarılmalıdır. İstintaqa qaytarılmalıdır, əlbəttə ki, məhkəmə işi istintaqa qaytarıb, ilkin Süleymanı azad eləməlidir, həbs qəti imkan tədbiri götürməlidir və işi istintaqa qaytarmalıdır. Bəs nəyə qaytarmır? Amma bir tərəfdən burada çox maraqlı bir şey var ki, işi həddən, məhkəmə prosesdən artıq uzanır. Bəzi insanlar bunu mənfəli kimi başa düşürlər. Mən amma inanıram ki, Azərbaycan dövlətində, istər yüksək rəhbərlikdə, prezident administrasiyasında, istər baş prokurorluqda və daxili işlər nazirliyində də bu işin açılmasını, sözün həqiqi mənasında bu həqiqi günahkarların cəzalandırılmasını istəyən adamlar var. Və bunun nəticəsində də məhkəmə bu qədər uzanır. Hətta bir dostum məcun əsas dostum dedi, heç Hacı Məhməd o məhkəməsi bu qədər çəkməmişdir. Səbəb bilirəm, bir il, bir ayda artıq davam edir. Yadında da olur. Halbuki orada onlarla zərərçəkmiş, onlarla təqsirləndirilən şəxs vardı. İndi bunlara geçir, işin belə uzadması son nəticədə ona xidmət edir ki, şahidlərin də, hətta adətən bizim çox vaxtda biz müdafiə tərəfində şahidlər olurdu. Müdafiə tərəfində şahidlərə bir hissəsi 16-sı dindirilib, 16 şahid dindiriblər müdafiə tərəfindən, hamısı yox, təqribən 60-70% dindirilib. Yəni, məliyyər ki, məhkəmə işi açmaq şeyindədir, yəni belə həvəsində, iddiasındadır. Və bəzi insanlar durub, bəzən durub deyirlər ki, yox, bizim heç inamımız yoxdur, hər şey pisdir. Yox, mən elə düşünmürəm, bizim ədalətə inamımız var, təbii ilkinlə də bağlı başqa məsələ ədalətə inamımız var və inamımız olsa zətən niyə bilərik ki? İşte. Hər halda biz jurnalist olaraq bilirik ki, məsələn, araşdırma aparanda bilirsən də, o konkret qaydalar var. Təbii ki, əlbəttə ki. Xəttən üsullar var ki, bu üsullarla bu araşdırmanı aparırsan, bu materialı işləyirsən azdan. O baxımdan adi o qayda ilə də belə çıxır ki, konkret ünvanlar var ki, müraciət edib bu işi açmaq olar. Bəli, əlbəttə ki. Nədir? Tutaq ki, o məsələn, əgər varsa, deyil kimdirsə ki, o mağaza işçisinə, deyirlərsə ki, sən yaz ki, pampers satmışsan, məsələn, onu deyən adamı danışdırmaq, nə səni buna vadar eləmişdi, niyə belə eləyirdi,
Ondan o birisi belə bu işi aparıb bir yerə çıxartmaq mümkündür. Hər halda düzdür. Məhkəmə bunu eləmir. Yer eləməməlidir. Məhkəmənin işi deyil bu. Küp keçsin, təzə bir o adamları danışsın. Məhkəmə qarşısına gələn sənədlər əsasında hökm verir. Ya geri qaytarır, ya hökm verir. Hər halda indiyə qədər hökm verməyibsə siz demiş. Bunun özü elə yaxşı aldışı, yəni ki, belə yaxşı hal kimi dəyərləndirmək olar. İşi prosesin əlbəttə ki, uzanmağı ən azından işin gedişə bütün təfərrüata tərəflə xüsusiyyətləri araşdırmasına kömək eləyir. Bütün hallarda, yəni orada iki ailə iştirak edir də ümumiyyətlə bu işdə. Yəni ikisi də zərər çəkmişdi. Çünki birinin övladı itib, birinin də övladı həbsdədir. Bəli. Yəni onların da orada ifadələri var idi, mən bilən. Bilmirəm, indi tam da belə təfərrüatla bir şey deyə bilmərəm, amma zərər çəkmişin ifadələri. Zərər çəkmişin özünün valideynlərinin ifadələri var orada və digər tərəfində var. Bəli. Hətta mənə elə gəlir ki, onlar bir-birini də günahlandırırlar bu işdə. Bəli, onlar arasında belə bir şey var da. İndi burada məsələn siz dediniz, məsələn tutaq ki, çox maraqlı bir şey də var. Mən bayaq biraz gələndə düşündüm. İşlə biraz başqa məqam deyirəm, amma bu da çox önəmli məqamdır. Deməli, yaxınlarda polis biz öz həyat yoldaşın qətl edirdi. Ona səhv eləməsə 18 il həbs cəzası verdilər. 18 il. Bu gün Sevinc Məhərrəm vardı. Bəli, 15 il verdi. 15 il. 10 yoldaşı. Sevinc Məhərrəm qətl etdirən 15 il verdi. İndi burada çox maraqlı bir şey də var ki, bu qadınlar qətlə yetiriləndə çox böyük cəmiyyətə hay-küy falan qopardılar. Bəzi zaman feministlər də olsun, adi insanlar da olsun ki, bu normaldır. Çox son dərəcə normal hesab eləmək. Bir qadının öldürülməsi, qadın cinayətləri əlbəttə ki, bu qanayan bir yaradır. Amma bu problem bu proses əslində insan səviyyəsində saxlananda bütün tərəflər üçün daha idealdır. Əlbəttə istər-istəməz. Bu indi burada maraqlı nədir qəbi? 15 il bu adam iş verir. Heç kim vaxta yazmır. Halbuki bunu da yazmaq lazımdır, cəmiyyətdə göstərmək lazımdır ki, qardaş, namus üstü adamı öldürdüm deyə qanun o barədə heç bir yüngülləşdirmə hal tətbiq eləmir. Namus üstü öldürdüm, hə, yaxşı öldürdüm, yaxşı eləmirsən. Belə şey, 15 il iş verirlər. O şeyə 18 il polisə verirlər. Səhv eləmirəmsə, 18 il. 18 il, 18 il. Orada vəziyyət biraz başqa idi. Orada vəziyyət başqa idi. Xidməti silah falan. Xidməti silahdan istifadə etməkdə həm vəzifə səlahiyyətləri falan da vardı. İndi burada maraqlı nədir? Yəni, biz bu cinayətlərə verilən cəzaları da cəmiyyətə təbliğ eləməliyik ki, çünki insanların bütün hüququsu bu cinayəti törədmək potensialı olan insanlar cəzadan qorxurlar. Elə bilirlər ki, məsələn, bəzi mətbuatda mən neçə dəfə ona səhət bildim çox. Deyirlər ki, namus üstə qətl etdim, qanun verici namus üstə qətl etdim. O şey yoxdur. O bir şey yoxdur. Və heç vaxt öldürmüsən, öldürən biri ki, bunun cəzası nədir? Gedir cəzasını çəkməlidir. Əlbəttə. Və indi biz bir tərəfdən də qadın cinayətləri, qadın cinayətləri deyirik. O digər tərəfdən isə qadın cinayətləri cəzalandırılanda onlarla bağlı heç danışmırıq, susuruq. Amma bu əksinə dolayısı ilə qadın cinayətlərini təbliğ eləmək və qadın cinayətləri sanki insanları həvəsləndirmək məqsədi daşıyır. Amma bir tərəfdən də biz göstərməliyik ki, qadın cinayət törətdi və 15 il həbs cəzası aldı. 18 il həbs cəzası aldı. Bu əməl deyir ki, bu cəmiyyətdə bu tərəfi də diqqət eləmək lazımdır. Yəni ki, bu cəzası var, qədər asan deyil. Sözsüz, ümumiyyətlə yaxşı düzdür. Bəzi bizim kimi cəmiyyətlərdə müəyyən problemlər var bu məsələlərlə bağlı. Yəni ki, şiddət məsələsi yox. Şiddət bütün dünyada var. Belə baxanda bizdə təəccüblü olur ki, kişiyə də şiddət var. Əslində bizim təfəkkürlə götürəndə güya olmamalı idi, amma kifayət qədər var. Əslində qanun da məişət zorakılığıdır. Qadını məişət qadlandırmaq. Əslində bu kimi məsələlər insana münasibətdə səviyyədə saxlanırsa, yəni ki, insana qarşı cinayət edir, qadın olsun, kişi olsun. Bəli, yəni bu həddə gətirib çıxartsaq daha yaxşı nəticələr əldə edərik, həm də ki, bu problemlərin ifadə tərzi daha uyğun olar. 100% mən də o deyirəm, bəli, ifadə tərzi. Qadına qarşı zorakılıq o deməkdir ki, sanki qadına qarşı zorakılıq ola bilər, onu adiləşdiririk dilimizdə. Amma qanun da düzgün yazılıb ki, məişət zorakılıqdır buna. Yəni, qadına qarşı zorakılıq deyə bir qanun yoxdur. Məişət zorakılıqdır. Siz dediniz, o kişilərə qarşı zorakılıqdır onun içindədir. Hamısı onun içindədir. Yəni, biri digərinə fərqlənmir. O, hüquq mühafizə orqanlarının gördüyü iş məsələsi ilə bağlı, elə bizim o, mən verilişin əvvəldə də dedim ki, iki qızdan danışacağıq, yeni yetmə qızdan. Birindən artıq danışdıq müəyyən qədər. Sözsüz ki, bu prosesdən gələcəkdə nə vaxtsa da danışacağıq, Nərbin məsələsindən. Ola bilsin ki, bu proses kimlərisə özü ilə çəkib aparacaq. Çünki belə baxanda, yəni adi bir hadisə kimi ilk əvvəldən götürmək olardı, bir qız uğurlanıb, sonra da cinayət hadisəsi kimi də belə baxıb, sözsüz şahidi deyəndə. Və sonra da bu iş açılırdı, məhkəmə də bir il bundan qabaq buna bu işə baxılırdı, cinayətkar cəzalanırdı, tapılırdı, cəzalanırdı, belə dolaşığa düşmürdü. Düşürsə, bunu dolaşığa salan adamlar var sözsüz ki, əlbəttə ki, yəqin ki, heç kim məsuliyyətdən kənarda qalmayacaq. Digər məsələ, bir qız 15 yaşında, bu yaxınlarda Facebook sosial şəbəkəsində də bu barədə kifayət qədər deyildi. Ermənilərlə sosial şəbəkədə əlaqəyə girir, şəkillər Bakıda götürür, çəkir, Nicdənin şəkilini çəkir, video çəkir o əlində, Bakının kütüphələrində və s. verir ermənilərə, ermənilər də bunu paylaşırlar.
Bu materiallar kızın adı Şərti idi, sözsüz ki, gerek ki fidan idi. Şərti isə nə fərqi var, nəsə deyə bu material paylanırdı, çoxlu fikir müxtəliflik var idi, fikir müxtəlif. Bəziləri deyir, vətənin satdı, bəziləri deyir, xalqın ölkəsini satdı falan filan. Əslində mənim diqqətimi daha çox cəlb edən oldu ki, bu işdən ən çox zərər çəkən elə o qızın özüdür, onun ailəsidir. Əgər o normal bir ailə mühitdir, çıxmışsa da yani. Niye? Mən onun danışıqlarına qulaq astım. Əvvəla 15 yaşında qızdan gedir söhbət. Yəni ki bu uşaqla gedir əslində. Uşaqla gedir. Uşaq deyib, yəni ki ümumi götürəndə bunun buna məsuliyyətdir, cinayətdir, şey cəza da düşmür. Çünki çox ağır cinayətlər də olur 14 yaşdan yuxarı. Və mən baxdım o danışıqlarına. Amma o xanım məsələn o qız da bir tərəfdən deyirik ki, yeni yetmədi, hələ həyatda təcrübə yox, heç də yox. Belələrin ərə keçirdilər, belələrindən istifadə edirlər dövlətə qarşı, vətənə qarşı və s. Amma bu uşaqdır və s. Amma digər tərəfdən onun danışığına mən baxırdım. O 30 yaşında qız kimi danışırdı. Yəni yetkin bir xanım kimi danışır. İfadə tərzinə baxırsan, yəni ki, məsum qız ifadəsi deyil. Millətinə, məmləkətinə münasibət, dil, yəni Azərbaycan dilində danışmır. Ümumiyyətlə təfəkkür başqa təfəkkürdür. Rusca və s. Rusca danışırdı. Yəni rusca danışmaq da var ha. Biz rusca danışan kifayət qədər dostlarımız da var. Yəni bu rusun, rus dilinin kifayət qədər də Bulqar səviyyəsində ifadələrlə falanla danışır, ermənilərlə dostlaşıb falan. Və orada diqqətimi çəkən oldu ki, o hətta bizim Azərbaycan cəmiyyəti, Azərbaycan xalqının, özümüzün ümumi götürsək, adımızı da çəkəndə kifayət qədər ikrahdan, belə, yəni ki, nifrətlə, inkar edircəsinə ifadə edirdi o məsələləri. Və həmən xanımın artıq hüquq, deməli, təhlükəsizlik orqanları tərəfindən müəyyən edilmişdi. Haqqında lazımlı tədbirlər də görmüşdü, bəli, məlumatı da onlar yaymışdı. Sözsüz ki, o məsuliyyətə cəlb olunmadı, amma hər halda onun özü cəmiyyətə bir mesaj idi ki, hamınızdan xəbərimiz var, bilirik nə, kim nə işlə məşğuldur. Yəni ki, nəzarət, bu ölkə yəlsiz deyil, bu dövlət elə başlı-başına deyil. O Nicdəyin şəklini çəkib paylaşır. Nicdəyin şəklini bir əlində tutub, video çəkib Bakının küçələrində. Hı. Görünür ki, Bakıdadır. İndi Bakıda kimsə bunu eləməz də hər halda. Bəli, əlbəttə. Ha, yəni onu istəmişdilər, o da çəkib vermişdi ermənilərə. Ermənilər də bunu paylaşmışdılar sosial. Sonra bu başqa bir Tiflisdə olan gərək ki, erməni qızla danışır. Onlara getmək, ümumiyyətlə də qatır qarışdırır aləmi bir-birinə, deyək ki, gənc, yeni yetmə bir qız. Bu şey, işi görən əməliyyatı həyata keçirdən erməni xüsusi xidmət orqanlarıdır, yoxsa o... Heç şübhəsiz ki, orada onlar əgər onu deyirlərsə, ki, orada həmən o ki, erməni bloger var, kimya ki, bunu şəkil istəyiblər, o çəkib, paylaşıb. Onlar bir qrupdur, başqa bir xanım da var, o da başqa, onlardan aralı başqa bir yerdə yaşayır, o da bundan əlaqəyə girir, müxtəlif təkliflər edirlər, gəl, hələ getməsini də istəyirlər, o da deyir, mənim 15 yaşım var, hələ mən çıxa bilmərəm də, hara gedim, nə, falan edim, belə. Bu cür məsələlərdir. Nədir dediyim, bu işi görmək baxımından da, məsələn, ki, əslində bizim tamaşaçılar da bilməlidir ki, belə, yəni ki, kim elə hər yerindən duran bu ölkəni, vətəni sata bilməzik, xəyanət eləyə bilər, nəsə ki, belə asi ola bilər. O qədər asan deyil. Yəni, asi ola bilər, amma xəyanət eləmək ki, bu məmləkətə, bu millətə, dövlətə. O elə belə bir adi bir işdir ki, bir 15 yaşında qız qalxa eləyə. Və bəli, o qaydaları poza bilər, millətinə dönük çıxa bilər, dövlətinə dönük çıxa bilər, asi ola bilər. Amma kim 15 yaşında qız gəlir, hansısa bir işlər qurur, dövlətin də başı qarışıq imiş. Bundan xəbəri olmur, belə deyil. Elə onun özünün məlumatının yayılması xüsusi xidmət orqanları tərəfindən. Onun özü bir mesaj idi cəmiyyətə. O cür düşüncələrə, o cür təfəkkürlərə bir mesaj idi ki, yəni ki, ağıllı olun. Əslində, belə şeylərə getmək lazım deyil. Yəni, çünki heç nə başlı-başına deyil. Onun o psixoloji tərəfi də maraqlıdır mənim üçün. O, bayaq psixologiyadan danışdıq. Niyə insan bax bu əməllərə, hala düşür, bu işlərə gedir. Yeni yetmələrdə. Böyüklər də gedir. Bir dənə onu deyib ki, məsələni istəyirdilər bəzi hallarda, mətbuatda falan da ancaq yeni yetmələrdən bəyin. İnandırım ki, o qızdan da çox pis vəziyyətə düşən və yaxud da ki, hansısa düşünülməmiş addım atan böyüklər də yetərincə. Əlbəttə ki, bu ümumilikdə yeni yetmələrdə hər hansı bir halda həyatdan intiqam almaq, valideynlərdən bəzən intiqam almaq falan hissi son dərəcə güclü olur. Yəni nəsə qəzəblənmə, nəsə şeyləmə. Məsələn, yeni yetmələr arasında intiharlar biz qeydə alınır, çox olur. O intiharlarında bir hissəsi də təhdid intiharıdır. Valideynləri qorxutmaq üçün intihar edirlər, bəzən valideyn intiqam almaq üçün intihar edirlər. O məndə yeni yetməliyin psixologiyasına və psixologiyasına baxanda görürük ki, bunlar bəzən yəni
normal bir mühitdə böyümürlər, valideynlər bunlara kifayət qədər diqqət göstərmir. Məsələn, yadıma gəlir, intihar edən qızların biri var, Səhər Məsadi Sevil idi. Öz dostu ilə, yəni psixoloqla danışanda deyir ki, mən valideynlərim mənə diqqət eləmirlər, valideynlərim mənə diqqət göstərmirlər, şey eləmirlər falan. Hətta sonra biz mətbuata çıxanda falan da gördük ki, onun atası falan da danışdı. Deyir ki, atası başını kəsərəm, nəsə belə ifadələr işlədib buna qarşı falan. Amma atasını da mətbuata çıxanda gördük ki, atası son dərəcə elə bir agresiv, sərt bir şey bir adam da deyil. Amma bu önəmli deyil. İngilisində bir söz var, deyir, perception is reality. Yəni, qavrayış gerçəklikdir. Yəni, sən necə qavrayışsansa, o həqiqət olan odur. Bu insanlar da yeni yetmələr də son dərəcə kövrək həssas bir xarakterə malik olurlar. Və ona görə də onlara qarşı da hər hansı bir psixoloji problem olanda, evdə bir şey olanda, nəysə, necəsə, nə iləsə diqqət çəkir. İstəyirlər bəzən. Bəzən kimsə yaralamaq da istəyirlər. Bəzən nəyinsə vasitəsilə olsun diqqət çəkmək istəyirlər. Bu və bu kimi amillər deyilədir. Yadıma gəlir bir də sizin də xatırınızda deyə bəlkə. Sosial şəbəkələrdə adını deməyim bir xanım da var idi. Mən bunu əvvəldən belə gördüm, sosial mediada gördüm. Sizin fakültəyə qoymuşdunuz. Jurnalistika fakültəsinin. Gördüm ki, bu həddən artıq insanlara qarşı qəzəb, nifrət nümayiş etdirir, rəhətsiz dərəcədə izahsız bir şəkildə falan da, mənə qarşı da falan, başqalarına da qarşı falan. Sonra amma müharibə günlərində ermənilərlə bağlı çox xoş məramlı, çox xoş statuslar yazmağa başladı ki, ermənilər gəlsinlər bu şəhərdə, gəzmələrin siz razısınızmı falan, amma sonra müharibə gedir, tərcüc, orada şəhid gəlir falan ilə. Yəni, belə ilə, yəni, sülh məramlı fəaliyyətin yeri deyildi, tabi müharibə üçün falan. Onlar, o tip, onların çoxu ilə sonra üzr istədilər. Bəli, sonra dövlət təhlükəsizlik xidmətidir, onunla bağlı açıqlama falan yayıb. Hətta mən, insanlar mən özləri sosial mediada mən özüm görürdüm. Nə qədər insan, daha adi, normal bir insan. Zəng deyir ki, zəng vurdum, dedi, dövlət təhlükəsizlik xidmətindən məlumat verdim ki, bu adam burada bu fəaliyyətlə məşğul olur, dağıdıcı fəaliyyətlə falan da məşğul falan. Yəni, bu cür insanlar da biraz eləyər ki, məhliyər ki, bu cür, sizin dediniz ki, necədir, indi yəni, elə bir adam deyil ki, insanlara rəqbəti zadı olsun, necdir, nə bilim, necdir, Justin Bieber zad deyil, adam onun əlində şəkin gəzib desirdən yeni yetməzdir. Bu, anormal bir psixoloji şeydir. Ona elə bu yeni yetmələrin bağlı məsələm heç xeyildə psixolojiyə hesab eləmiyorlar. Amma bu o demək deyil ki, buna diqqət göstərməlidir. Əksinə, buna daha çox diqqət göstərməlidir, valideynlər də falan da. Sadəcə, bizdə... Əslində, bağışlayın, Turan, bir şey deyim. Bu problem nədədir, bilirsiniz? Bir problemi məncə. Elə bu yeniyyətmələrdən bağlı ki, vəziyyət çıxır, nəsə olur, kimsə belə intiharlı, əksər hallarda, bir sıra hallarda, əksər hallarda olmasa da, məsələn, atırlar internetin üstünə, çəkilib dururlar qıraqda. Çox doğrudur. Yəni ki, onu valideyində, bacıda, qardaşda axtarmaq daha faydalı ola biləcəyi halda, İnternetlə yekunlaşdırırlar problemi ki, girməsinlər, qadağa qoyun, oradan oldu. O, siz dediniz, bir ağaç TV-də verilişdə, çıxışə doğru. Bəli, o verilişdə də biz müzakirə edəmişdik. Mən də bir dəfə o verilişdə bununla bağlı idim, internetlə bağlı danışanda. Orada psixologlardan bir xanım dedi ki, sosial, belə, yəni belə deyim, siz deyən kimi də, günah hamısı internetin üstündə atılaq falan filan. Mən deyim ki, yox, bu internet, bu vasitədir. Yəni, internet olmasa sən problemlər həll olacaq. Yəni, insanlar internetə gedirlər deyə problemi yoxdur. İnsanların həyatında problem var deyə internetə gedirlər, onun yerə problemdir. Və hansı halda girirlər oraya, hansı problemlərdən girirlər? Bəli, bəli, o mənada baxanda görür ki, yəni, internet, təbii, internetin özü də müəyyən bir problemlər yaradır. Yaradır sözsüz. Amma insan evdə canlı ünsiyyəti yoxdursa, şey yoxdursa falan, yəni, tutaq ki, əvvəllər burada... Gələndə ilə yolda düzdür, əvvəl çayxana vardı, indi internet vardı. İndi problem odur ki, internet olmasa bütün problemi həll olmayacaq, yox, əlbəttə ki, həll olmayacaq. Yəni, insanların, məsələn, mən ailələrə starədə baxıram, bəzən hətta, sən də xarici Amerika mətbuatında deyəsən, bir şey gördüm, karikatura gördüm. Demək, bir də arvad oturub, hər əsini əldə etdim, internetlə bir Instagramda da, bilinəm, Twitterdə belə baxırlar falan. Belə, burada uşaq da oturub, böyürdə, misal eləyirdi, 2x kvadrat üstə 4x falan, işlə məşğul olardı. Ona elə deyirəm ki, bizdə adətən bir şey var, səbəb və nəticə həmşə qarışdırırıq. Yəni, insanlar evdən çətir, səhər çıxırsan evdən, görürsən ki, hamının əlində çətir var, deyirsən ki, hə, yağış yağır bir yazan, deyirsən ki, hə, çətir var deyə yağış yağır. Çətir var deyə yağış yağır, bunu insanlar bilirlər ki, yağış yağır, sonra çətir götürürlər. Səbəb nəticəni belə qarşıdırlar bəzən. Yəni, internetə girişmək, məsələn, bəzilər durub deyir ki, internet əxlaqsızlığı yayır. Yəni, elə deyil, əxlaqsızlığı yayır. O adamda var idi, sadəcə ola bilsin ki, şəraiti yoxdur, vəziyyət yoxdur, o yayır. Və indi problemin də əslində mahiyyəti nədir? İnsanda bir elə bil ki, stimul var. Yəni, günahı başqası üstünə atmaq.
Sanki internet vardı ya, o bütün problemler orada. Yani hamı öhdəliyin yerine yetirmişdi, bir dənə internet qalmışdı. Belə olmamalıdır əslində. Axtarmaq olar iyi günahı burada sosial şəbəkədə. Amma ona qədər ki məsələləri həll eləmə şərti ilə. Ya əslində bir şeydir deyək ki, hər hansı bir şeyə yəni vərdiş eləmək. İfrat onsuz da problem aparıb çıxardı. Sudan tutmuş dava dərmana qədər. Nizam deyir, birinci saflığı varsa suda artıq sənə dərd verir o da. İndi burada bir də məqam da var ki, bir şey fikirləşək ki, yəni xüsusilə yeni yetmələr arasında bu çox var, bizdə var. Yəni ora gedirlər, orada ünsiyyətə canatlar, başqa adamlar axtarırlar, orada özünü niyə görə? Çünki o evdə o axtardığı ünsiyyəti tapa bilmir, axtardığı atası ilə oturub normal söhbət edə bilmir, nə bilim, qardaşını, valideynlər oturub normal söhbət edə bilmir, o orada özünü təsdiqləyə bilmir deyə başqa belə deyək ki, limanlara əl atır. Amma insan öz həqiqi mənada, məsələn, özü ilə barışıq olsa, evdə ona qarşı insani bir münasibət olsa, əlbəttə ki, son dərəcə rahat, azad şəkildə gedib orada da var. İnternetə yenə də girsin, heç kim ki, söhbət bunun bəzən görürsün ki, siz dediyiniz kimi o radikal qrupların təsiri altına düşənlər var. Məsələn, sosial mediada falan da, səbir edin ki, elementar bir də fakt deyim. İsveçlə dünyanın belə ən rahat ölkələrinin, sərbəst ölkələrinin bir də hətta bir yerə bəzən bir şey zədə olan deyilər. Bura İsveçlədə at deyilər falan belə deyilər, düzmü? İsveçlədə 1500 adım işi də qoşulub. Hə. Ya bunun səbəbi nədir? Deməli normal bir ailə mühiti, normal insan niyə işə də qoşulsun ki? Yəni bu amma odur ki ailədə problemlər var. Ya yəni, onunla yetərincə məşğul ola bilmirlər, içində boşluq var, mənəvi boşluqlar var və s. Yəni bizdə Azərbaycanda elə bilirlər ki uşaq sahibi olmaq çox asandır. Halbuki Cem Yılmazın axırıncı şeyinə baxırdım, çox maraqlı bir şey deyirdi. Deyir ki, məndən bəzən dostlarım soruşurlar ki, uşağa necədir, uşağımız olsun, olmasın falan. Mən dedim ki, vallahi iPad'im varsa olsun da, yəni uşaqların iPad deyirlər dünyaya. Yəni belə bir problem var da bizdə. Cəmiyyətdə qlobaldır, bizdə də şeydir. Yəni valideynlər, ümumiyyətlə bizdə valideynlərin öz uşaq, yəni bu nərmin məsələsində də eyni faktı görürük. Yəni görür ki, valideynlər hərəsi bir şey danışır. Valideyn hərəsi bir şey danışır. Görürsən ki, uşaq evə gəlmir. Bir qız yoxdur, hə, onu axtarmırlar. Axtarmırlar. Axşam saat 22:59-da polisə, qızı saat 11:02-də göndəriblər, axşam saat 22:49-da polisə müraciət ediblər. 11 saat sonra. Nəticə saat edir? 14:22, 8 saat sonra. Yəni bu elə-belə uşaqlı olduğum falan bəs. İndi yer gəlmişəm. Bununla bağlı deyir, deyə gəlmir. Sözə birbaşa gəldi. Bunu da deyək. Nərminin gündəliyi var, istintak materiallarında da var. Deməli, həm materiallar deyir ki, atam məni sevmir. Atam bacılarımı da yaxşı özünü bəstirir mənə. Yox. Mən atam daim qışqırır. Yəni görürsünüz, yəni yeni yetmənin mən demirəm, dərhal insanlar belə komplo teorisi eləməsinlər ki, atası nəsə edib falan filan. Yox, mən müstəqib şəkildə bunu deyirəm. Orada onu yazım. Yəni görürsünüz, insanlarda yeni yetmələrdə bu cür psixoloji problemlər yaradırlar. Elə o gedib gəlməmək ki, uzun müddət maraqlanmamağı ilə gətirib çıxara bilir də belə münasibətlər. Halbuki bəlkə də uşaq gedib haradasa gizlənə bilər. Görüm, heç mən axtarırlar yoxsa yox. Söhbət nərmindən getmir. Ümumiyyətlə, bu yanaşmanı özü üzərində hiss edən uşaq hansısa eksperimentlər eləyir. Bunun hamısı intihar eləmir ki, bəlkə də biri 4 saatdən sonra haradansa gəlir, heç kimin xəbəri olmur ki, oturub orada gözləyirmiş ki, görən bunu axtaran olacaq yoxsa yox. Bəlkə bacısını dünən axtardılar. Bunu axtaralar mı? Qardaşın dünən axtarıldılar olmayanda bunu axtar. Yəni bunların hamısı əslində problemlərdir. Özə bunlar uşaqların yaratdığı problem deyil məncə. Valideynlərin problemlərdir. Və valideynlərin də bir qisminin yaratdığı problemlərin əsas səbəbi bəlkə deyək ki, demirəm, indi hamı götürüb kitab oxumalıdır. Amma hər halda müəyyən bilgilərə sahib olmaq lazımdır. Özü də indiki dövrdə. 100%. Televiziya var, internet var, kitablar var. Yəni, ən azı dünya görüşünə sahib olmaq lazımdır. Bu seriallara pis baxırlar əslində. Bəzən vaxt serialları qınayıb eləyirlər. Mən həmişə deyim ki, o serialların özündə öyrənməli. Orada nəsə görürlər açıq-saçıq fikirləşirlər ki, seriallar əxlaqsız dələrsə, deməli, yayırlar da, onlar təbliğ eləyirlər. Amma o seriallarda uşaqlarla rəftarlarda var axı kifayət qədər. Məsələn, qonşu ilə rəftar var. Bəlkə yaxşı şeylərdən bəhrələnmək olar. Seriallara çox adam baxır, oturur evdə baxır filan. Əvvəl indi bilmirəm axır baxları açığı. Əvvəllər biraz daha çox təbiidir. Bu Braziliya serialları filan, Türkiyə serialları, Hind serialları var idi filan. Mən bilmirəm. Hər halda uşaqla necə rəftar eləməyi, qonşu ilə necə rəftar eləməyi, bu rəftarları öyrənmək özünü xeyli problemindən xilas eləmək deməkdir əslində. Yəni bunların yolları var. Valideynlər öyrənməlidirlər. Çünki uşağın borcu deyil hər şeyi düzələsin. Amma valideynin borcudur. Təbii, çox şey. Amma bəzən mən bir çox hallarda görürəm ki, həqiqətən praktikada da dərs universitetdə işləyirəm deyə uşaqlar da yəni birinci kursa, ikinci kursa dərsən 18-19 yaşında, 17 yaşında məzun uşaq. Görürsən ki, uşaqların bir çox məsələyə münasibəti falan daha adekvatdır, nəinki valideynlərin.
Yani uşaqlar daha o bazı şahsiyyətlərdə var ya, deyim, daha məlumatlıdırlar. Daha məlumatlıdırlar, həm hadisəyə daha. O da o bəyənilməyən internetdən götürülür, deyil mi? Bəli, əlbəttə ki. Yəni internetdir, sosial şəbəkədir, belə götürəndə insanın üçüncü gözüdür. Əvvəllər buna o bəsirət gözü falan. Bəsirət gözü. Ha, bu təxminən elə bir şey ödəyəndə indiki uşaqlar üç gözlə doğulur da belə deyək ki. Və demək ki, hansısa bir problem olan, demək ki, onun gözünün o üçüncü gözü çıxartmaq ki, o bundan məhkum, bu diz deyil də əslində. Onu bəlkə yönətmək lazımdır, bəlkə hansısa formada hər halda bağlılıq olmalıdır. Siz deyirsiniz, məsələn, əvvəllər bir şey var idi, bizim də o yaşda, o görmüşüydü o dövrə falan. Əvvəl belə bir şərt çəkildi, şərtə də yox, bir ekran vardı, hamı ona baxırdı. Hı. Evdə bir televizor vardı, hamı ona, nəvə də ona baxırdı, nənə də ona baxırdı, ata da, oğul da, üç nəsil də ona baxırdı. İndiki dövrdə isə artıq çoxlu ekranlar var evdə. Və üstə gəl, istədiyini axtarıb tapıb baxmaq imkanında. Bəli, bəli. İndi üstəlik də sosial internetə girsənsə, YouTube-a girsənsə, yəni sən gedib orada Zizek'in fəlsəfə mühazirəsinə baxa bilərsən və yaxud indi şəbəkələrdə var, TikTok var, o ayrı bir şəbəkədir. Bax ki, başqa-başqa sosial şəbəkələr var, Twitter var, Instagram var falan var, Twitch var, canlı yayımlar falan var. Yəni yeni yetmələr daha çox oldu orada. Yəni artıq başqa-başqa dünyalar yaranır və başqa-başqa ekranlar yaranır. Evdə heç kimin ekranı bir deyil. Bəli. Və siz demiş o ekranlar çox genişdir. Əvvəl ASTV və ORT idi. İndi genişdir. Amma insanlar arasında bir real bir ünsiyyət formalaşmaq üçün, yəni bir ekrana olması, ən azı oturub axşam bir, nə bilim, bir çay süfrəsində çay süzüb bir-birlərini ata, oğul, uşaqlar, anası bir yerdə bir-birlə söhbət eləməlidirlər. Bacaran. Bu məyyəci çox dəhşətli bir şey, çox sadə bir şeydir. Əsas ekranın başına hər gündə heç olmasa bir dəfə yığışmaq lazımdır. Süfrədir də o. Bəli, bəli. Dünyanın ən gözəl ekranı ilə pəncərədən müqayisə edir. Çay uşaqlarda çay. Bəli, o nədir? Ən azı onun başına yığışmaq. Hər halda çox maraqlı söhbət gedirdi. Biz xeyli danışmışıq. Vaxtımızı da ötdük, amma yəni ki, təəssüf eləmirəm. Hər halda ümid edirəm ki, tamaşaçılar üçün də maraqlı oldu. Əvvəllər ortadan da ekranlar çox idi. Amma indi də ekranlar çox, lap çoxdur. Və üstə gəl, deməli, hər uşağımızın, övla yeni yetmədən gedir söhbət, bəzən kiçik uşaqlara da verir. Onların hələ cibində var. O çoxlu ekranları özündə birləşdirən ekran, onların cibində var. Bəli, telefonda, planşetdə, onların üstündə var. Demək ki, əsas məsələ, nəyə baxmaq, nə ilə, yəni nədən onun o ekranını sındırmaqdan heç nəyə nail olmuruq, gedib başqasını alacaq. Ondan necə istifadə eləməyin yollarını tapmalıyıq və təbliğ eləməliyik. Ortaq bir dəyərlərimizi yaradılmalıyıq. Bəli, bəli. Təşəkkür edirəm. Çox sağ olun, çox xoş oldu. Sağ olun. Tamaşaçılara bildirim ki, Yazı Çöhqan Tural idi. Biz bugün bir sıra məsələlər var idi ki, onunla bağlı danışdıq. Son vaxtların aktual məsələləri idi və Qan Turalı o məsələlərdən, o nərmin məsələsindən xüsusilə daha çox belə araşdırmalar edirdi. O baxımdan qərara gəldik ki, biz onunla danışacağıq. Bugünkü söhbətimiz yekunlaşır. Sonunda demək istəyirəm ki, əslində biz hansısa məsələləri belə studiyalarda müzakirə edirik. Cəmiyyətdə baş verən hadisələrdən gedir söhbət, onlara münasibətdən. Təkcə Azərbaycanda yox, dünyanın bir çox yerlərində. Bunu eləyirik ki, heç olmasa bizim də studiyadan bir düşüncə, bir istiqamət bir verilsin. Bəli, bir verilsin və tamaşaçılar onu da görsünlər, yəni o fikri də görsünlər, o fikrində şahid olsunlar, o yanaşmaya da şahidlik eləsinlər. Hər halda bütün hər şey sizin mümkün qədər məlumatlanmağınız və kimlərsə əgər bilgilə baxımından zəifliyi varsa maariflənməsinə yönəlib. Nəticəni siz çıxardırsınız, yanaşma bizdən olsa da və ona da yanaşma sizdəndir. Bugünlük bu qədər, sağ olun, sağlıqla qalın. Sağ olun.